Oo, Salam hoş aleyküm göndermelim. Hoş gelmişsiniz. Necesiniz? Sağ olun. Hemen Bu ne siz güzellikti. gelersiniz. Hemen Ay siz maşallah. gelersiniz. Sizin kanalımızı Vüsal Bey, ben izleyirim. Çok hoşuma gelir. Yaxşı çekiliş aparırsınız. Yaxşı evlerini gösterirsiniz. Allah canınızı sağ olasın. Allah Şimdi sizden de razı olsun. Salam dostlar. Bugün Qəmbər müəllim ilə bağ evində maraqlı bir müsahibə hazırlamışıq. İzləməkdə davam edin və əgər bəyənsəniz, kanala abunə olmağı və bəyənməyi unutmayın. Başlayaq. Qəmbər müəllim, bəli. Bu çay daşlarını yəqin ki, rayondan gətirmiş. Bura əvvəl mən istədiyim düzdür. Ya tamiyyət, ya belə daşlar qoyum, kafirzat. Sonra fikirləşdim ki, bağ yeri biraz kənd yerinə oxşamalıdır. Ona görə bu daşları həmin möhkəmdir, çay daşlardır, bəli. İsmayıl rayonundan, Zərlava kəndindən, ondan gətirmişəm. Ay maşallah. Salmışam, burada deməli, bak, kamaz da girir, böyüklüklə, bir qram heç də olmayıb. Tamir çoxdan özə dağılardır. Yolkaları da zəbordu, bir haradasa 5-6 ili var. Çoğu, bizim bax yerləşir dəvəli ən yuxarı hissəsində yaxşı havası var, yaxşı panoraması var. Həyətdəki hamam, bir də samurcum. Sanitar qovşağı yerləşir. Sanitar qovşağı, yəni həyət üçündür. Bəli. Bu da bir böyük iki cavan zeytun ağaclarıdır, qəşək meyvələri olur. Ay maşallah. Ha, burada duşdur, paltarın asmalıdır, umuvarlıqdır. Burada qısa bu hayvan yolusudur. Həyətdə olmalıdır, ha, yəni ki. Bəli. Bina özü Ablisovka, Kabançıq Ablisovka. Qəmbər müəllim, arxası da Ablisovka olunub. Bəli, bəli. Mən buranı göstərim. Ay maşallah. Əla. Gözəl. Burada briqada var işləyir. O Novastrovka çıxan uşaqlar briqadirdir. Mən dedilər ki, bu nə fundament? 1 metr 20 santim bundan bu gəndir. Dedilər ki, biz belə görməmişik, nə qədər Abşeronda ev tikirik, 44-a dökürük və salam. Dedim, yox, proyekti də vermişdi Allah rəhmət eləsin. Rəhmət Adil müəllim, əməkdar inşaatçı, həmi Rusiyanın, həmi buranındır. O mənə dedi ki, əslində tikinti normalara əsasən, gəl yeri biləsən, hansı dərinlikdə sudur, cildir, daşdır, biz onu eləmirik. O dedi ki, əslində, belə olmalıdır. Çünki biz onu tikinti normalara əsasən, biz onu yoxlamamışıq torpağı. Ona görə belə eyni fundament vermişəm ki, Allah eləməsin, sürüşmə, zəlzələ bu evə heç nə olmaz. Yəni, istəyirsən 5 mərtəbə tik, istəyirsən nə qədər. Yəni ki, binövrə, əsas evin binövrəsidir. Yəni, belə də qaldı. 1.20, 1 metr belə binövrəsidir. Evet. Bu da Yapon akasiyası deyirlər. Ha, gözəl. Bir də divarda Qısal bəy. Bu nə daşlardır, nə tər biləsiniz. Bunlar? Bəli, bəli. Çox maraqlıdır, çox gözəl. Yəni, teksturası var. Yox, bilə bilmədim. Çıpallar arasında olan daşlardır. Bildim. Yəni təmiz daşlardır. Gözəl.
Bak, havuz da görsənir. Bu da Vüsal bəy, bu əslində laf əvvəl mən buranı götürəndə balaca bir basen idi. 2 metr yarım, 5 metr. Bəli. Mən onu söktürdüm. Həmi bu bura maşın qoyuram, çünki ortada rezerv var. Həmi su çəkilir. Su burada. Hə, bunun altında su rezervuarı var. Hə, rezervuardır da. Su daimidir bizdə, demək olar. Durur demiş, hər ehtimala qarşı nə səkis bu ki, su çəkilir. Evdən də buradan gedir. Ocağa açdoyan eyvada belə deyə. Burada haradasa bir 30-40 ton su olur. Hər ehtimala qarşı da, Norxanda su problemi yoxdur. Bəli, bəli, problem yoxdur. İşıqdır, su deyindir, dövlətin işidir. Ola bilər ki, nəsə avariyazat olanda. Amma belə burada, yəni kommunikasiya problemləri olmur. İşıqdır, qazdır, sudur. Hər şey vaxtı-vaxtında, hər şey deməli 12 metr uzunluğu, 5 metr eni. Dərinliyi də Avropa standartlı çox dərin olmaz. Yəni 1.45-1.55 var belə. Yəni adamın burasına çıxır. Yəni. Burada heç kim batmır. Gəmbər müəllim, hovuzda çimənlər üçün nə gözəl mənzərə açılır burdan. Su olur bu da bura kimidir. Görsənir, bəli. Deməli, basen belə-belə adi kubiklər ikilmir, Vüsal bəy. Burada brigada, yəni armatur, burada haradasa bir tonla bilmir, bir 3 ton armatur var. Yəni, deməli, xətlə. 6-30 santi betonda karkasla. Sonra armaturla baxır belə yuxarı. Sonra apalıqda 20 santi deməli yanlarda kubiklərdən başqa. Bir də dibi də 30 santi beton, hansı dəmir karkasla. Ondan sonra oca olub şpaklovka, olub mozaika, bazələ. Su da ip kişif olur, filtr işləyir, daimi. Yəni ki, basəndə bir problem yoxdur. Neçə ildir bir dənə kağıt yox, bir şey yox. Çünki o düz tikinti normalarına əsasən tikilir. Yəni ki, beton, karkas, armatur necə lazımdır, proyektini belə də tikilir. Duvarı da, bu mozaikanı da. Əvvəl fikirləşdim ki, kreska vurum, neyinim. Ən yaxşı hələ bu qışda da, yayda da qalır belə. Çox gözəl. Nəhz, heç nə problemi olmur. Su altı işıqları var basəndə. Üstündə də işıqları olur. Mozaika olunur, tərtəmiz basəndir. İndi Allah qoysa, bir-iki günə dolduracam, dərman vuracam. Daha da gözəlliyi olacaq, daha da yaxşı. İnşallah, inşallah. Bu motorxanadır. Bu burada həmən bu suyu, yəni motor vurub evə, naporla. Bildik. Və yəqin ki, hovuzun da motoru orada yerləşir. Hə, hə. Deməli, burada bu da o yandan görünür. Hovuzun öz motorxanası var, filtri var. Hə, orada yerləşir. Hə, orada yerləşir. Yəni suyu təmizləyir. Bu 5 dənə buradan torbalardan su çıxır. Gedir oraya, ya yarpaqları, zatları təmizləyir, yenə gedir filtrə, filtrdən sonra oca yenə gəlir basəndə. Burada da kladovkalarımız çoxdur. Bir kladovkada, zemzəmidə də bir kladovkada, yuxarıda da var. Burada da bir dən bulaq yaratmışam. Nə gözəl. Bu əslində əvvəl o dövrlərdə üzümü burada tapdalıydı, rastırdılar. Bunu koydum bura, su çayışını. Səhər səhər duranda hiç evdə yok, burada adam üzünü yiyor. Sərin su deyir. Gəmbər mənim. Mənim. Onu mütləq deməliyəm, demişdim də, yenə də deyəcəm. Çox zövqlü adamsınız, çox gözəl bağ evi tikib yaratmışsınız. Çox sağ ol, Allah razı olsun. Çox xoşuma gəlir. Bilmirəm, niyə indiyənə kimi satılmayıb. Amma bu videodan sonra inanmıram ki, bir həftədən çox qalsın bu ev. Qədimi göstərəcəm. Həyat üçün burada balaca bir bulaqdır. Maşallah, gözəl şərait yaratmışsın.
qəmbər mənim. Bu evin qabaq hissəsidir. İndi oradan göstərəcəyik daha. Keçək bağa. Bizdə nar ağaclarıdır. Böyüdür, çox illik nar ağaclarıdır. Əncil də var. Əncil ağaclarıdır. Bu cavan nar ağaclarıdır. Özüm əkmişəm. Bax bunları. Bunu da özüm əkmişəm. Uca dəyib, el bu səhvə deyəsən. Sonra baxarsın. Qırmızı alça. Bəli. Burada üzümdür, tal var biraz. Bu da nar ağaclarıdır hamısı, cavan ağaclar. Bu da ismar özümü deyirlər, yoxsa qaraqat. Qaraqat. Qaraqat, ha. Bəli, bəli. Yığıram, hərdən aparıram. Qəşək kompotu olur, qəşək valinyası olur. Bu da alça ağacıdır. Bunu da quruduruq, o ki, dolmanın içinə qoyurlar, hə? Ana, bu alçanı yığmışam. Bu peyvənd böyük alçadır. Nə deyirlər onu? Göykə alçasıdır. Bəli, bəli. O oca dəyirdi, onu yığdım. Əla. Bu da alça deyəsən. Bu da alçadır, bəli. Bu xurma ağacıdır. Bəli. Qəşək iri xurmalar olur. O biri uzun burun xurmadır, o biri. Bu belə yumru xurmalardır. Hörmətli izləyicilər, görün ev necə görünür, necə də gözəldir. Sanki bu evi Moskva vilayətindən götürüb bura qoymuşsan. Axşamlarda da hindi də bax, quşların səsi adamı ləzzət verir. Bu əri ağacıdır. O əri ağacıdır. Bax, peyxuadır. Baxam, peyxuadır. Nardır da, narlar üzərlərə gəlir. Bəli. Bu çox maraqlı bir şeydir. Misal bəy, bu ağacın üstündə çiyələrlər. Hələ düzdə cavandır. Ha, çiyələk ağacı. Bəli, bəli, bəli. Eşitmişəm, amma görməmişdim. Dey, meyvələrin üstündə. O hazırsa sentyabrda zatda oca təxmini bu boyda olur, alça boyda. Dey, üç tane ağacdır. Orada da şey, o da zeytun ağacıdır. Bu da nar ağaclarıdır hamısı. Bu cavan armut ağacıdır. Ağacın üstü bizdə saxsı deyirlər, bəli, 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 saxsı. İsmaili rayonundan köhnə evləri sökürlər. Ay maşallah. Dəmir vururlar. Mən onlardan gətirmişəm, almışam deyəndə gətirmişəm. Onun bir qəşək sərinliyi olur. Nə qədər hava isti olsa da, bisetkanın altı heç vaxt qızmır. Gözəl. Çünki cildən hazırlanan materialdır. Köhnə, böyle o vaxtların materiallarıdır. Burada nədir müəllim? Burada hələ bisetkanın altı kladovkada, lapatkalar, data çıxadı. Hər şey yəni qoymaq olur. Buradan da bir yol var, baxaq. Çox gözəl.
Müəllim, burada nə qədər adam oturub dincələ bilir? Orada azı bir 15 nəfər. Mən stolları belə qoyuram. 10 nəfər burada, 10 nəfər burada, 5 nəfər. Bəli. 20 nəfər rahat. Əla. Burada mən heç nə eləməmişəm. Çünki o saxsı özü öz təbiətidir. Əlbəttə ki, buranın teksturası elə özü yaraşıqlıdır. Əlbəttə. Onu məllan bir də vura bilərdim. Amma sərinliyidir, qəşəng. Düzdür. Maşallah, yaxşı manqal zonamız var. Əla. İşləyir də bu. Ha. Müəllimin burada yaxşı şəlaləsi də var. Və qışda da da yaşayırlar. Bu balıqlar hər qışda da yaşayır. Gözəl. Şəlalənin də misal bəy, biz onu yaratdıq hələ təbii daşlarla, görürsünüz. Yəni ki, belə Abşeron daşlarıdır bunlar hamısı. Əgər diqqətlə baxsanız, daha izləri də var. Bax, suyun izləri, hamısını. Bəli, bəli, bəli. Biz onu imamə belə daşlarına tutduk, gözəl görürüz. Bu nə izlərdir belə? Bu nə izlərdir? O izdir, valla bilmirəm, elə təbii daşlar. Onun bəşəndə tarixi dəyəri var. Bəli, bəli, ola bilər. Bax, həmən o daşlar... Məlim görün, divarı nə gözəl işləyir. Təbiətlə tam qarmoniyaya gedir. O da kaçelnadır. Orada boiler var. 200 litr isti su. Birden gaz olmadı, şey olmadı. 200 litr isti su həmişə orada qalır. Əla. Yani bu nərdivanı yəqin ki, o, hər etmə olar. O, məsələn, əvvəl bak qoymuşdum. 2 tonluq baklar. Baklar qışda nə qədər onu qorusa da, ya çat verir, ya nəsə olur. Ona görə qərara gəldim, mən orada düzəldim kən. Elə bir ki, böyük bir hovuzdur. Onu pişvoy kraskaya nazatla hamısı təmir elədik, indi su orada doldurulur. Bunu da mən başqa yerdən gətirmişəm, bu xüsusi bir yaşılır. Sarmaşı. Sarmaşı xalqı, ha, açılır. Əla. Bu Yapon əzgiri. Bu Yapon əzgiridir, vaxtı keçir bizi. Gəlin yığarlıq. Qəmbər müəllim, bu əsas girişdir, hə? Hə, hə. İndi zirzəmini baxaq, əvvəl. Yax. Bizdən burada da kuxnadır. Letli kuxnadır, yəni yuxarı qaçmamaq üçün. Burada suyu, qazı, işığı. Yəni bütün iş, heç nə gətirmək lazım deyil. Burada hər şey var. Qaq, qacal, qışqaq, stəkan. Yəni ki, yuxarı getmək lazım deyil. Hamısı burada var. Salva bura texniki otaqdır, amma biz texniki otağı yaratdıq belə qəşəng bir istirahət otaqı. Texniki mərtəbə. Texniki mərtəbə. Mən yaratdıq belə istirahət otaqı.
Deməli. Özdə bura çox sərindir. Çox sərin olur burada yayda, qışda da isti olur. Bəşə heç batareya baxmırıq. 2 1 3 tərəf batareya var. Amma o yanmasa da burada isti olur. Va indi də hiss edirsiniz ki, yayda amma burada çox sərindir. Televizorda stol stulu da divanlardır. Burada sauna otağıdır, sauna bizdə. Hı-hı. Keçər baxın. Bu sauna. Siz burada duşuvoydur sauna. Saunada çıxdım. Ya bura saunadır. İndi işıq zəif olduğundan biz yaxşı çəkiliş edə bilmirik. Saunada sauna iki cür var bizdə. Yəni suxuan sauna, finska sauna deyə də bilər. Orada peç, daşlar qızır. İstili olur. Bir də var, ancaq buxar. Bir də bu aqregat buxar vurur. Yəni ki, rus demiş, parnoidir. Ya ondan istifadə edirsiniz, ya bundan. Bundan sonra da orada samurcu oluyor. Qəşək sərin olur burada. Yəni, buranın sanitar qovşağı var, aydın məsələdir. Orada nə idi? Orada klavovkadır da, yəni instrumentin... Əldamı. Hər şey qoymaq üçün, instrumentlər, bataryalar, işli şeylər, həmsi. Əla. Amma yıqsa qəşək otaqda yaratmaq olar. Bura monolitdir da tam. Bura həmsi, hamısaldır, monolitdir. Deməli, görürsünüz, bu nə alçıpan zat deyil. Bir dənə çat yoxdur, çünki burada əməli başlı görürsünüz, hələ girdi. Bunlar kolonnadır, bu siz deyən qapın o yanında kolonnadır. Kolonna həm burdadır. Qabuli gəlir, limonunda kavurulur. Bu belə tikilir. Belə, orada da kavurulur gedir, fundament ucu gəlir aşağı belə. Burada alçıpan, görürsünüz, bir gram alçıpan yoxdur. Hamısı, yəni ki, çıpaklovka olunub, qəşək tökülür, bir top. Və bu da kolon, rigildi, sonra kavurulur. Zilzəmirdi, çox qəşək gəlir. Çünki əsas giriş misal da burdandır. Bəli. Nə gözəl. Əla fikirləşmiş. Bir de buradan önce yavaş-yavaş dənizini göstərə bilərsiniz. Bu nə yol kasıdır belə? Bu şeydir, nə deyilir, kedir. Bu da dəniz görülür burada. Bəli, dəniz görsənir. Qapılar da misal da çox möhkəm qapılardır, indiki kimi deyil, əsl. Profil deyirəmə, şverlərdir. Bunların qalınlığı nə qədər? Qalınlığı haradasa, burada dörd dik var bunun hamısının. Bəli. Bu yığmadır. Həmi bura girir, həmi burdan dörd dənə girir. Burdan da bir də aşağılara, bir də yuxara girir. Çox qəşəkdir olur. Burada girişdir. Dəhlizdir, evin dəhlizidir. Sağda yataq otağı. Giriş, bu da birinci mərtəbədə bir yataq otağı. Ha, birinci mərtəbə bir dənə yataq otağıdır. Bura dəhliz hamısı. Sonra burada, misaldır, böyük bir qonaq otağımızdır. Yəni ki, istirahat hissəsi oradadır, yemək hissəsi bu yandadır. Haradasa uzunluğu 10-11 metrdir, eni haradasa 4 hektar, belə ora 5 metrdir. Böyük, süper. Bu ışıqları da yandırır. Bu da o basen zonasından bu, burası çıxışdır. Burada həm həyətə yaxındır, həyətə gözəl. Həniz biz burada uşaqlar çiməndə oturub çay içirik, həni nəzarət edirik. Yəni, terasıdır, zalın yanındakı terasıdır. Qəmbər müəllim, bu ev mənim çox xoşuma gəlir. Valla, heç satmaq istəmirdim əslində, prosto bəzi məqsədlər var, xeyirli məqsədlərdir. Onu sonra Allah başa deyərəm. Yəni, o pulu həmi uşaqlara, həmi
bu məqsədə qoymaq istəyirəm. Yəni, yaxşı məqsəddir. Xeyrisi. Burada bəzi kartinalar var. Bunu bilmirəm, siz olmuş, olmamışsınız, bunu rəssam çəkir. Bu lahaca çatmamış bir yol var. Natural şəkildə. Yəni, o yol yanında da çay. Şəkil də qalacaq, Sövbətdən var. Yəni, bizim yerlərimizdə onu demək istəyirəm. Bəli, bəli, bəli. Yəni, geniş otaqdır. Burada böyük bir məclis də eləmək olar. Böyük bir məclisdir. Yadına gəlir, qəmbərmədi. Bu evi əsasən tənqid edirdilər ki, mətbəxi balacadır. Mətbəxini də göstərək, ev özü çox böyükdür. Bizim üçün yəni normal, biz burada otururuq. Azı bir 4 nəfər burada rahat oturur, azı. Olsa da 6 nəfər də oturur xınada. Xladilikimiz işləyir, paltaryan maşını işləyir, hər şey. Qaz plitabı, su deyir. İski suyu. Soyuq suyu. Ev üçün hər şey var. Babada deyəndə, üstündə 3.5-3.5-adır da belə. Bəli. Sonra burada bizdə sanitar qovşağıdır, böyük sanitar qovşağıdır. Burada deməli duşuboy, həmi sanuzəl, həmi əl yumaq, belə işin də var. Əvvəl. Bir də ondan sonra bir də sanuzəl var, yəni sanitar qovşağı. Niyə görə? Orada da əl yumaq, güzgü, hər şey var. Ki, bir də burada kimsə çimir zat, əlavə bir yer olsun. Əla fikir. Bax, orada da kladovkamız var pləkan altında. Yəni, belə şeylər çoxdur. Artıq şeylər qoymada. Tak, gözümə görün nə deyil. Bu, ikinci mərtəbə, misal da. Görürsünüz, bu hamısı əsr taxta, rayon taxtalarıdır. Bəli. Bunu da mərmər eləmədiyim bir şey. Çünki taxta həməşə istiliyi saxlayır. Mərmər soyuq olur. Yəni, evin içində mən mərmər xoşlamıram məsələn. Yox, maşallah. Elə Rusiyada da hamısı taxtalar batılır. Yəni, keyfiyyətli cəldirib, səsi yoxdur. Hə, mədim, indi bu bizim ikinci mərtəbəmizdir. Burada neçə yataq otağı var? 4 dənə yataq otağı var. Bir burada keçir, bu detski yataq otağı deyil, uşaqlar üçündür. Bəli. Yataq otağı deyil, kitab oxumaq o yeridir. Orada balkonda oturub, qəşəy panoraması, dəniz, yaxşı havası. Möhtəşəm. Yəni, burada kitab oxumaq, quşların səsinə qulaq asmaq. Qonşularımız da hamısı qəşəy. Dənizdə rahat görsənir. Sakit adamlardır, səyyəli adamlardır. Hər şey başa düşən. Ətrafında məhəllədə post patrol xidməti gəzir, yəni ki, nəzərətdədir. Burada obşi balaca balkondur. Dəniz burada çox möhtəşəm görünür. Biz üçün qayıtaq belə. Balkona çıxış var. Gördünüz də, uşaq otağından da var. Bəli, mən ona diqqət etirdim. Yataq otağından da balkona çıxış var. Hər otağın balkona çıxışı var. Niyə görə? Adam yatır, bəlkə sigaret çəkmək istəyir, kimsənə hava almaq istəyir. Buna görə heç kimi narahat eləməmək üçün, eləməmək üçün çıxır balkona. Monolit ki, burada da hamısı monolit. Yəni ki, burada başqa monolit. Monolit ki, burada da hamısı. İki nə mansardın arası, o da monolitdir. Bəli, bəli, bəli. Bu da monolitdir, o da monolitdir, hər şey. Polda paket vurmadım. Hələ qəşər poldur, yəni ki, heç bir problem yoxdur. Daha da... Maşallah, sümü kimidir. Ha, adamın, yəni Rusiyada da orada əsas taxtadır. Taxtad, qəşəkçidir, taxtad.
Otaqlar həmişə işıqlıdır. Burada məsələn 3 dənə qabaqda pəncərə var. Balkona çıxış var. Bu oldu bizdə 2-ci mərtəbədə 2-ci yataq otağı. Bak bir fikir verin hocam neçədir. Bir dənə çat görməlisiniz. Çünki fund əsas o ki əvvəl danışdığımız fundament var. Bəli, bəli. Fundament möhkəm olandan sonra evin heç bir problemi olmur. Bu ikinci yataq otağıdır. Yox, bir dəqiqə. Biz oradan başladıq. 1, 2, bu üçüncü yataq otağıdır. Bu üçüncü yataq otağıdır. İkinci mərtəbənin üçüncü yataq otağıdır. Buradan da hemen o balkona, çünkü balkon böyüdü, çıkış var. Hemen bu balkona çıkmışlar. Evet. Burada da alçıqdan çox şey yoxdur. Alçıqdan ancaq tək bu qayalarda uzaqdır. Qalan hansı bu beton işləridir. Qapılar da neçə ildir ki, misalda baxın neçə ildir. Görürsünüz, çıx bir dənə orada səcədə zət qoya, şey, atağa tapa bilməzsiniz. Necə açıq qalır, şey qalır, rimoy bağlanır. Nə ağacından cəlib bu qapılar? Bu, İndoneziya ağacılarıdır, yadımda deyək, amma qəşərdir, yəni o vaxtı bahayı dedirdilər, yeyilsə onu. Məli, bəyəm Azərbaycanda ağacılar qutarım, İndoneziya keçdiniz. Yox, heç amma şeydir, hazır qapıdır da, yəni hazır olub hocam, mən onu taxtanı gətirməmişəcəm. Bəli, bəli, bəli. Hazır qapı almışam, mənə deyirdim ki, qəşər qapıdır, elə həqiqətən belə oldu. Ayrı məsələ. Buradan da bir dənə balaca balkondur. Burada da balkona çıxmış var. Oblitsovkada, misal bəy, yağış yağanda daha da kar oldu, daha da qəşəy oldu. Bəli. Neçə ildir, bu çox möhkəm şeydir. Yəni, həm istiliyi qoymur, həm soyuğunu qoymur. Bak, görsünüz, burada da belə. Heç bir problem yoxdur patologda. Qəşəy, yəni, geniş otaqlar deyildi. Allah kimin qismət olsa... Burada da bir dənə sanitar qoşağı var. Burada da sanitar qoşağı, ikinci mərtəbədə duşu qoydu. Bəli. Burada da həmən o taxtalardır, o listinica, yadıma düşdü listinica. Hmm. Çox möhkəm taxtadır. Daha da il və el möhkəmləri şey oldu, daha da bərk olur. Qəmbər müəllim, qalxaq mansarda. Mansar? Bəli. Düzdür, boşdur, heç də yoxdur. Amma yəni, orada artıq şeyləri qoymuşam, evin artıq şeyləri. Prosta orada mən fikirləşdim, eləyib trenajor mezal. Yəni ki, idmanla məşğul olmaq. Burada deməli mansard. Bura mansard. Yəni, boş sayıdır, mədim istifadə edəm. Hə. Burada bir dənə yaşayış otağı cəldir. Kabinetçi. Bəli. Amma yəni, hiss olunur ki, istifadə olmayıb. Yox, yox, istifadə burada olmayıb. Burada bir dənə sanitar qovşağı, bir dənə yerdə nə qalıb? Burada şey, nə deyil? Cik vurulub. Ya kapalik, ya şey. Ya da ki, hə, pol, parket, nəsə də. Parket olsun, yalıminat olsun, qəşər olur. Yəni ki, qəşər burada neçə şey var, yerlər var, şey qoymaq. Manka, manka, zil, zibir, çoxdur. Bax, o da dedilər ki, alçıman eləyək, dedim ya, bunu elədik. Kərpiçlə elədi şey. Və burada baxa bilərsiniz, görürsünüz, nə qədər boş yerlər var. Qəmbər müəllim, bu ev neçənci ildə tikilib? Ev bir ilə, iki ilə tikilməyib. Yavaş-yavaş tikmişəm. Haradasa 15-ci ildən başlamışam. 7-ci ilə qədər, 2-3 ilə. Tam yəni ki, 2 il hər şey. Haradasa 8 il olar, nə qədər. Tam basındır, saunadır, hər şey içində olmaq şərtilə. Məsələn, buraya 8 il var. Belə çıxır ki, onda siz sirkdə torpaq almışsınız. Bəli, əvvəl torpaq, çünki burada ev var idi, amma ev o sənəddə yox idi. Adi bəlaca bir daxma idi, taxtalarına, dəmir reslərinə belə tikilmişdi. Onu mən sökdürdüm, deməli, bu evi düz bir növrədən başladım tikməyə. Bir növrədən başladım.
Həm burada tikinti zamanı həm işçilər, həm briqadirlər, həm hər bir işçi narazı getmir də, yəni burdan. Hamısı halallığına, hamısı yaxşı sözlərinə gedir. Heç kim burada gözü qalmır da, yəni narazı qalmır burada. Hamısı razı gedir. Yəni ki, dəcə, misal da gedir, o vaxtı tikəndə, hələ beton tökəndə, mollaya da dua yazdırmışam təzəkirdə, üç bucaq nəsə oxuyub, deyib ki, beton tökəndə atarsan ora, xeyirli olsun. Onu da eləmişəm də, yəni Allah tərəfi, kimə qismət olsa, xeyirli olsun, yəni ən xoş günlər uşaqlarına, ailəsi ilə, nəvələrini burada keçirsin. Çox möhkəm evdi, yəni ki, mən ona zəmanət də verə bilərəm. Heç Allah eləməsin, nə zəlzələ, nə sürüşmə, o evə heç nə yəni, təsir edə bilməz. Çünki onun bir növrəsi həqiqətən qeyri, başqa bir növrədir. O bir, ona görə... Qəmbər müəllim, bu bağ evin alanda... Əsas nəyə diqqət yetirdiniz? Əsas belə xüsusi bir şey yoxdur, hamısı bağ evlərdir, yaxşı yerlərdir. Amma əsas odur ki, bura yuxarı hissədir. Bura həm yaxşı havası var, aşağıdır, həm yaxşı mənzərəsi var dənizə. Əsas bu. Bir də ictimai nəqliyyat da keçir. Qonşulardan da soruşdum, yəni əvvəl bu yəsi. Yaxşı qonşulardır hamısı. Əsas odur ki, havası yaxşıdır. Təmiz havadır, yaxşı mənzərəsidir. Əsas ona görə bura mənə xoşum gəldi, başladım burada tikməyə. İl boyu burada yaşama olur da? İl boyu olur, çünki buranın atopleniyası var. Kombidelu, kaçoldu əslində. Yəni ki, 21 ya 22 dənə atopleniyası var. Zirzəmindən tutmuş mansarda qədər. Normal 70-ə qoyuram temperatur. Evdə olur 25 dərəcə, 26 dərəcə. Yəni ki, qazımız da var, suyumuz da var, ışığımız da var. Hər şey normaldır. Yəni ki, qışda düzdür, yoldur, zat buz olmasa zat heç o qədər Bakıda olmur ki, belə sərt qışlar. Mən gəlirdim burada, qışda da qalırdım, məsələn, 3 gün, 5 gün, 1 həftə, həftə. Yəni ki, mülkdür də, gəlib-gələ baxasam. Qışda hər bir şəraiti var, heç bir problem yoxdur. Televizorası var, kanalizasiyası, qoyulun kanalizasiyası var. Bir göstərə bilərim həyətdə. Yağış yağanda dorbalardan gedir kanalizasiya, bax, fikir verə bilərsiniz. Oradan da düz çıxır əsas kanalizasiya xətt. Su bura, misal da, daimidir. Yəni ki, daimi deyəndə həmişə suyumuz var. O kişi aşağıda liniyə gedir, şəhərə gedir, oradan su var. Biraz yuxarıda, o evlərdə ola bilər, hər dəm olmaz. Burada həmişə su var. Yəni, mən təşə baseyni o kişi xəttdən doldururum. Düzdür, çirik çöçüb gəlir. Amma öz naporla hələ, şey, nasosla yox. Baseyn dolur, məsələn, 2 günə, 3 günə. Yəni, su problemi olmur. İndi Allah eləmizə bir avariya zat olanda o heç. Qaz da həmçinin, qaz da həmişə burada var. Normal davleni olur, hər şey qazasında. İşıq da daimidir, işıq da heç bir problemi olmur. Yəni ki, bu xətlər heç bir problem adama yaratmır burada. Nə qışda, nə yayda. Sənətlər nə yerlər? Sənətlərimiz oldu ki, mənim kupçəm var. Yəni ki, qeydiyyət şəhadətnamə, mülkiyyət haqqında şəhadətnamədir, torpağa. Evə də bugün sabah o hazır olacaq hocam. Nə, evə kupçə? Hə, ayrıca. Amma əslində, belə, yəni mən orada başa çalıblar ki, algı satqı olsa, onsuz da təzə alıcı, özünə gedib kubçə alacaq, bildin mi? Həmən o işçilər gələcəklər, eyni torpağı da, evi də ölçəcəklər, biçəcəklər, ona sənət verəcəklər, həmi çıxarış, dövlət reyestr xidmətindən çıxarış. Bir də çıx pasport, harada göstərən evi göstərəcək ki, evdə həyat dələri neçə soğukdur, ev neçə otaqdır, neçə mərtəbədir. Adam şəhərdən biraz yorğun olanda gəlirsən bura, oturursan, biraz samavar çayı içirsən, başqa tamam, başqa aura olur, başqa ləzzət olur. Müzik
oxuması, təmiz havası. Çoxlu tədbirlər burada keçirilir. Məsələn, qızım universitetə qəbul olanda, tədbir olmasında, qutaranda da, qardaşım oğlum da tədbir olur. Əsas uşaqlar üçün eləyirik də, yəni bu həyat nədən ibarətdir? Tamamilə doğru. Yəni ki, yaşımız də, mən özüm üçün tədbir eləyir. Əsas uşaqlar üçün, nəvələr üçün adam tədbirlər keçirilir. Hamı da razı qalır. Nəinki uşaqlar özü, onların sinif yoldaşları da, yəni tələbə yoldaşları da universitetdən. Hamı gəlir, razı qalır. Uşaqlar qısır, basayında da çimirlər. Qışda məsələn, mən sauna girirəm. O da yaxşı yerdir. Qəmbər müəllim, indi keçək əsas məsələyə. Qiymət. Siz əvvəllər yadıma gəlir, bizim kanalda 550 min manata da satışa gedib. Sonra biz bunu salmışıq qiymətin. Olub 480-ə salmışıq, 450-yə salmışıq, sonra 420-yə salmışıq, sonra siz xayiş edəmişsiniz ki, qiyməti bir də qaldıraq. Bəli, bəli. Qəmbər müəllim, indi istəyərdik ki, yeni qiyməti izləyicilərimizə eşitdirəsiz. Misal bəy, özünüz yaxşı bilirsiniz də, əvvəllər qiymətlər belə idi ki, qoyuldum 550 min, sonra 500, sonra 480. Sonra insan başa düşür ki, indi insanlarda alıcı qabiliyyəti də o qədər çox yüksəkdir. Çox adamlarda o qədər problem olur ona görə. Mən indi salmışam, axırıncı 420 demişəm, 50 min də oradan keçirəm, 370 min. 370 min olaq. Aynı belə deyək. Əla. Əla. 370 min. Valla mən şəhərdə... Valla gözəl qiymətdir. Sormuş, soruşmuşam, hələ... Köhnə evlərdə iki otaqlı ev 170 min manatdır. İki otaqlı ev blokda. Bəli. 170 min manatdır. Elə bir ki, iki dənə içəyə gəlir. Tamamilə doğrudur. Mən bilən, yenə ona baxmayaraq insandır. Tək ki bəyənsinlər, tək ki gəlsin xoşsa, xoşlarına gəlsə, yenə danışmaq olar bu solda. Yenə danışmaq olar. Yəni, möhtəşəm evdir. Proyekti qeyri-adidir. Yəni, standart proyekt deyil. Proyekti də o vaxtı götürmüşəm, jurnal var, yəni dünya üzrə krasivıydı, amma bu bəli. Əsas uyğundur Pribaltika evlərinə. Oradan proyekti götürmüşəm, amma Kirkçolcu zadı ucə injinerlər hesablayırlar. Yəni ki, burada kustarın sposobuna belə işləməyirlər. Burada həm injinerlər işləyib, həm prorablar, həmi belə sənətkarlar olub ki, armatur şikarı, qalibçi ayrı, hamısı yəni öz işini bilən adamlar idi. İndiyə qədər kim gəlir içərdə şey, nə deyirlər ona, malar işinə baxırlar, deyirlər ki, bunu kim eləyib, bu kim yaxşı edirlər. Yəni ki, işdə problem olmayıb. Çünki o bir ikincisi, gələ təkrarlayıram, burada heç bir işçi, heç bir prorab burada narazı getməyib. Hamısı halallıqla. Yəni ki, halallıq veriblər, gedirlər. Yenə deyirəm, kimə qismət olsa, Allah xeyr versin. Allah bu ağaclarda da yaxşı bar var. O barlarda qatsın, uşaqlara aparsın, evlərinə. Gəlsin burada, istirahat eləsin. Ən xoş günləri burada keçirsin. Bax, belə. Oldu, oldu Qəmbər müəllim. Mən çox şad oldum ki, siz məni dəvət elədiniz. Və mən də izləyicilərimi yeni təqdimatla bu evlə, bu bağla tanış etdim. İzləyicilərə də, izləyicilərə də çoxlu-çoxlu salamlar, uğurlar arzulayıram. Tək mənim evim yox. Misal bəy, mən gələ deyirəm, yaxşı çəkişlər, ilik çəkilişlər. Ona da baxsınlar. İnşallah burada bir dənə klip də çəkilib, burada çay reklamı bir dəfə. İnşallah misal bəy gəlib, burada bir başqa bir klip çəkərik. Əgər bu hər şeydə qatmaq. İnşallah. Mən elə gəlir ki, bu bir həftədən çox qalmaz. Qəmbər müəllim, çox şad oldum. Təşəkkür edirəm. İnşallah Allah müştərisini yetirər. Əla. İnşallah. Çox sağ olun. Mən çox xoşum gəldi bu bağdan. Çox sağ olun. Yəqin ki, izləyicilər də mənimlə həmfikir olacaq. Sağ olun. Təşəkkürlər. Təşəkkür edirəm.
Əziz izləyicilər, videomuzu sona qədər izlədiyiniz üçün çox sağ olun. Əgər videomuzu bəyəndinizsə, kanala abunə olmağı və bəyənməyi unutmayın. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Gələn videolarda görüşərik.